Bugün de muhteşem bir verilişimiz olacak. Bayrak, millet, sənət karşısında diz çöktürmek için bəzən silaha da gerek kalmış. Bizim silahımız bizim musiqimizdir. Bəli. Biz silahımızla döyüşürük və biz hər yerdə Qarabağın harayını çatdırırıq. Kimi soruşursan, deyir, mən muğamı bitirdim. Falan müəllimdən dərs aldım, bu müəllimdən dərs aldım, amma ortada muğam yox. Bir arzu var dalğasında. Baş sponsor Avantage Travel.